Təbəkkür Universitetinin qətlə yetirilən prorektoru Talil Əhmədovun hadisələrindən xəbəriniz var və bununla bağlı artıq qatil də, sifarişi də həbs olunub. Bilirsiniz ki, sifarişi verən Təbəkkür Universitetinin əvvəlki rektoru Müşfiq Atakişiyevdir və Müşfiq Atakişiyev apellyasiya şikayəti verib, ona kəsilən hökmdən bir qədər narazıdır və qeyd edir ki, mən bəli sifarişi vermişəm, mən məhkəmədə idim, şəxsən özüm də məhkəmədə bu iştirak elədim məhkəmə iclasında və Müşfiq Atakişiyev dedi ki, mən sifarişi vermişəm, amma deməmişdim ki, öldürün, dedim ki, elə xəsarət yetirin ki, o 2 ay xəstəxanada yatsın, ağır bir vəziyyətdə olsun. Niyə? Səbəbi də budur ki, həmin dövrdə rektor seçkisi keçirilirdi və deyir, mən bilirdim ki, o rektor seçilə bilər, onu zərərsizləşdirdim. İndi isə və bu müddətdə onun xəstə yatmağını gözləyirəm ki, mən rahat rektor seçilim və daha sonra o işə çıxacaq idi. Mən də istəyirəm ki, məsələ ilə bağlı mərhum Talil Əhmədovun kürəkəni Babək Aslanovla söhbət edeyim və Babək müəllimin də bu hadisələrə öz münasibəti var və demək istəyirəm ki, məhz bununla bağlı, bu qətlin hadisənin törədiləndən sonra açılması ilə bağlı elə Babək müəllimdən ilk eksklüziv müsahibəni də mən almışdım. Babək müəllim, bugünkü məhkəmə ilə bağlı istərdim fikrinizi öyrənim. Çünki Müşfiq Atakişiyevin orada fikirləri oldu ki, mən sifarişi vermişəm, amma deməmişəm öldürün. Siz necə baxırsınız bu məsələyə? Fikrinizi bilək. Çox sağ ol, Tura müəllim. Deməli, ayın 13 sentyabrdan bu Müşfiq Atakişiyev apellyasiya məhkəməsində şikayət veribdir. İndiyə kimi də davam edir hələ məhkəmələr. Müşfiq Atakişiyev yenə deyir ki, mən demişəm, onu daşla vurun, ya maşınla vurun. Yenə həmin fikirlərdə qalır, deyir, mən deməmişdim ki, onu öldürün. Amma təəssüflər olsun ki, bu ölümlə nəticələnibdir. Deyir, mən özü də bacım oğluna demişdim, mən Samir, indi siz də özünüz də eşitdiniz ki, deyir, Samirdə mənim xəbərim yox idi, mən öz bacım oğluna demişdim ki, dəyənət sən öldür. Sonra da mən bildim ki, bu hadisəni Samir törədibdir. Yəni, insan nə qədər həyatçasına çıxış eləyər, elə hadisələr, elə şeylə danışır ki, bu nə kişiliyə, nə ondan sonra professorlar, nə də hadisəni eləmişsən, indi istəyirsən ki, yüngülləşdirici hal kimi buna verirsinlər. Mən də çox təəccüblənirəm ki, bu apellyasiya məhkəməsi bu işi uzatmaqdan məqsəd nədir ki, bu 13 sentyabrdan indiyə kimi davam edir, hələ də məhkəmə qurtarmayıbdır. Mən buradan apellyasiya məhkəmənin sədri Mübariz Əkbərova, hakim Əyyubov, Fəridə müraciət edirəm. Bu işdə çox ciddi olsunlar. Yəni, bütün resika bilir ki, bu hadisəni törədən Müşfiq Atakişiyevdir. Yəni, bu hadisəni uzatmağa, məhkəmə uzatmağa heç bir lüzum yoxdur. Və Müşfiq günə-gün öz cəzasını çəkməlidir. İndi 2011-ci il deyil, indi haqq ədalət vaxtıdır. Yəni, o deyiləndə, şəhərdə də şayələr gəzir ki, Müşfiq yenə 2011-ci ildə kimi o qıraqda bunun havadarları var. Ona nəsə söz veribdir, yəni bu işi qutarmaq, yəni bu işi azaltmaq, o şeylər keçmir. Büyünlərim, mən məhkəmə, apellyasiya məhkəmənin rəhbərinə xahiş edirəm, bu cəzanı həmən qüvvədə saxlasın, Müşfiq gedib həyatını yaşayıb, cəzasını çəksin. Mən də sizə təşəkkür bildirirəm ki, büyünlərim, siz də məhkəmədə iştirak elədiniz, minnətdaram sizə, bizim xahiş, ailə üçün xahişimiz oldu ki, Müşfiq öz cəzasını çəkməlidir. Çox sağ olun, minnətdaram.